Biz daha değerli izleyiciler, sizlere salam veririk. Bu videomuzun ikinci hissəsidir. Bəzi izleyicilerimiz maşınlar yazırlar ki, filan maşınlardan çəkin. Yəni biz burada kimler təklif edirsə, kimler çağırsa onların maşınlarında çəkib sizler için göstəririk. Düzdür, özümüz de yaxınlaşıb soruşuruq. Çox vaxtı razı olmurlar yəni. Onun için de sizin istəklərə uyğun çalışırıq maşınlar çəkib göstərək. Kardeş Allah xeyir versin. Çok sağ olun kardeş, çok sağ olun. 011 maşınınızı satırsınız. Bəli, bəli. Bu deyəsən iş vermir, elə mi? Dağa getməyə Niva istəyirsən. Bəli, bəli. Allah koysa Niva alacağım bunu sat. Kismet olsa. Kəlbəcərə getməyə. Bəli, bəli. Vətənə. Uğurlar arz edirəm kardeş. Sağ olun. Allah köməyinizə dursun. Ne vaxtın maşındır? Neçəncinikidir? Bu 86'dır. 86'ın maşındır. Sizdə nə vaxtdan? Məndə il yarım məndədir. Necə maşındır? Pis maşın deyil, sadəcə dağa daşa biraz yaram deyəndə əl vermir. O şəraitə uyğun maşın deyil. Yəni dağa daşa qismət olsa dəyişmək istəyirik. Allah sağ ol. Motor nədir? Motor noluşdur. Noluş motor. Hə, noluş motor. Sənəddə qeyd olunub? Bəli, bəli. Sənəddə hamısı düzgündür. Yaxşıdır motorun vəziyyəti? Bəli, bəli, qəşəng işləyir. Yağ azaltma, səs. Yo, yo, heç bir problem yoxdur. Yəni karovka, difer, motor, yəni heç bir problem yoxdur maşında. Karovka necədir? Neçədir? Karovka 5'dir. Atma səsi yoxdur ki? 5'i atır, 100'dən sonra 5'i atır. Amma yəni 4 qəşə işdir. 1, 2, 3, 4 qəşə işdir. 4'ə qədər yaxşıdır. Bəli, 4'ə qədər superdir. Difer necə? Səs eləmir? Difer yox, heç bir səs yoxdur. Qəşə işdir. Altın vəziyyəti, düşürüyü çoxdur mu? Yox, heç nə, heç nə. Xadavoy. Qapısında bir iki yerində çürük şey var, belə görsən belə yerlər var, bir iki dənə yerində xallayıbdı. Hə, xallayıbdı, amma yəni qalan yeri yəni qəşəng maşın heç nəyi yoxdur. Bilmirsən qapılarda hansı detallar qalıb, özünün kansılardı? Yox, onu bilmərəm tam, onu bilmərəm. Belə yəni kuzası nəsə sağlamatdır. Yəni kuzasında belə problem yoxdur. Alandan nəsə xərç etdiniz mi yoxsa? Ferodon dəyişmişəm. Hə, yəni ferodon dəyişmişəm. Başqa heç nə. Kaskada sizdən əvvəl vurulub deyil? Bəli, bəli, bizdən qabaq vurulub. Təkərlər də yaxşıdır? Təkərlər yaxşıdır, təkərlər yaxşıdır. Disklərdə yoxdur kəyirlik? Yox, yox, heç nə. Salon vəziyyəti? Salon vəziyyəti gördüyünüz kimi də superdir. Yəni, heç bir yığılma maşındır. Çöküntü yoxdur ki, sizdə yalardır? Yox, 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 heç nə. Heç bir problem yox. Bizdən baxalı magnetofon olar bilmərik. Magnetofon. Yox, normaldır. Magnetofon elə deyil, normaldır. 2 dənə kolonkası var, normal. Pultu podiumnikdəki olmaz bunlardan. Necə? Pultu podiumniki. Yox, yox. Maşınıza qiymət neçə deyirsiniz? Maşını 3-3'ə deyirik. İndi görək alan olsa razılaşarıq yəqin ki. 3-2-8-ə istəyən olsa verək, yoxsa? Razılaşmaq olar. Əsas o sizinlə əlaqə saxlasın. Bəli, əsas o sizinlə əlaqə saxlasın. Hansı rayondadır maşınınız? Yevlax rayonu, Xaldan qəsəbəsi. Uğurlar arz edirəm. Sağ olun, Allah köməyinizə dursun. Sağ olun. Qardaş, Allah xeyir versin. Sağ ol, çox sağ olun. 011 maşınınızı gətirmişsiniz satmağa. Bəli. Buyurun, məlumat verin, bilək necə maşınınız? 2012 maşınıdır. 2013 sən özümdədir. Özüm sürmüşəm. İkinci əlsiz. Bəli, bəli. 8-9 ayın maşınıydı mənə alanda. İndi də deyirsiniz ki, dəyişib təzəsini alasınız. Bəli, bəli, inanmaq da. Sovet maşından deyirdim, daha 10 il deyici. Necə maşındır? Kimlərə məsləhət görərsiniz? Yaxşı maşındır, valla məsləhətli maşındır, nə deyim? Belə heç bir problemi yox. Xərcləri çox olur mu? Yox, xərcləri indi sürən bilir də, ən az anlayışı olan bilir ki, sovet maşındır, heç bir rasxodu olmur. Yəni, sürməyəndən sonra, qovalamayandan sonra heç bir problemi olmur. Maşın nə qədər sürmüş? Fabrik nə qədər göstərir? 198 min təmiz orijinal, özümdə olub bilirəm ona görə ki... Əl vurulmadan yəni işləyir? Bəli, bəli, təmiz orijinal, 100%. Həm də deyirsiniz, Bakıda işlədirsiniz. Bəli, Bakıda, özüm də Bakıda yaşayıram. Allah Allah. Maşını satmaq üçün mü elə gəlmişsiniz? Yoxsa qonaq gəldiniz, dediniz, çıxım elə maşını da göstərmişsiniz? Yox, elə özüm bir rayona gəlmişdim, dedim, bir bazara da çıxardım, dedilər. Və sovet maşını rayonda da daha bəli, çox olur. Bəli, bu bazarda tələbat daha yaxşıdır, sovet maşının alışı-satışı. Bəli. Motoru əl gəzdirdiniz? Hər bir şey qaydasındadır, heç bir problem yoxdur. Yıldırmışsınız mı mühərikini? Yox, mühərik heç bir şey. Özü... Əl dəyməyib, bəli, yağ azaltması yoxdur. Yox, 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 bir qram söhbət ola bilməz. Səsi necədir? Normal. Səsi əla. Karovka necədir? Karovka hamısından ideal vəziyyətdə. Qranatları? Qranatlar, bir dənə sol qranatında bir balaca səs var. O da yəni nəzərə alınır. Heç dəyişdiniz mi qranat, yoxsa heç alandan dəyişməmişsiniz? Yox, dəyişilibdir. Dəyişilib, bəli, bəli. Bir də bunlarda ekran deyirlər. Ekran. Ekran ideal vəziyyətdə öz orijinal ekranıdır. İş olubdur mu, əl dəyib mi ekran? Xeyr, xeyr, heç bir şey. Onda heç nə olubdur. Bəli, bəli. Altı necədir? İdeal vəziyyətdə pası, çürüyü, heç bir şey yoxdur. Hər şey yaxşıdır. Bəli, bəli.
Daşkəsəkli yollarda bir cədən qranatın səsidir mi? Yoxsa çox səs? O da pavarata girəndə olur da qranat indi arazanlar falan bilir. Yəni daşkəsəkli yollarda səs yoxdur? Xeyr, xeyr. Gözəl. Təkərləri normalnadır. Bəli, bəli. Skrəldə əyirik yoxdur ki. Xeyr, heç bir şey. Balans elətdirmişəm təzəlikcə. Detallardan hansını dəyişdiniz? Dünən çaşqafirədə onu dəyişdirmişəm. Şirin bunlarsa, heçim mən? Qalıqdan yondurmuşam. Dünən elətdirmişəm. 400 manata yaxın dünən maşına pul vermişəm. Satırdınız deyəmi, yoxsa elə... Xeyr, elə yol çıxırdım deyə dedim. Düzəltdirib gələsiniz. Bəli, bəli. Qapıdır, kreldir, belə şey yerlərinin dəyişilən olubdur mu? Xeyr, heç bir şey. Bir dənə olub, kapot dəyişib, bir dənə saxırlar, su. Başqa arifə hissəsində vurub, falan, heç bir şey yoxdur. Kapot burada hansı indi... səbəbdən dəymişdi mi, yoxsa? Bəli, bəli. Məndə olub, vurulub, dəyişilib. Kraskada ofşidir, maşınız ofşidir. Xeyr, qabaq hissəsində var, bir də arxalarda bəzi yerdə çox var. O da... Hə, başqa yerlərin kraskası özümüşdür. Bəli, bəli. Salon vəziyyəti. Çikollar özünün orijinal çikollardır. Bəli, bəli, orijinal üstündə gələn, heç bir yer gəzdirilməyib. Sürücü tərəfdən deyəsən, bir az çıxılmaları var. Bir balaca var, yəni o da çikoldan istifadə eləmədiyim üçün olubdur da. Çökmə sırf, sırf altı bazar sürülən maşındır bu. Mən işimlə əlaqədar sırf altı bazar sürmüşəm bunu son 4-5 ildə. Ondan da əvvəl yəni bir o qədər sürülməyib. 4-5 gün sürülüb, 4-5 gün yatıb, yəni belə. Deyəsən, bahalı səs sistemi var, hə? Bəli, bəli. Magnetofon. Bəli, bəli. Nədir, magnetofon bilmirsiniz? Pioneer deyə bilmirəm, o yaxşılarındandır. Səs güclüdür? Bəli, üstlü telefon. Siz mi qoydurdunuz, yoxsa elə... Alanda üstündəydi. Bəli, bəli. Pultu var bunların? Bəli, bəli. Şüşələr əllə, yoxsa podiom? Arxa əllə. Önlə podiom. Bəli, bəli. Qiymət neçə deyirsiniz? Qiymət 8,5 deyirəm, razılaşmaq olar. Amma nömrəsiz. Nömrəni vermək istəmişsiniz? Nömrəni versəm 500 manat əlavə olacaq. Mən də deyirdim, hazır elə Laçınlılara yarı-yarı bilmək. İnşallah həm onlardan zəng edəyəm, razılaşarıq. Hə, siz də Laçınlısınız? Xeyr, tərtərdən olur. Hə, laf yaxşı. Onun nömrəni vermək olar. Bəli, bəli. İndirim də deyirsiniz, var. Bəli, bəli. Nömrəni amma versəniz indirim olmayacaq, hə? Razılaşaq, dərəsə bir şey razılaşacaq. Maşını görmək üçün Bakıya mı gəlsinlər, yoxsa? Bir, hələ bir həftə 10 gün buradayım. Ondan sonra Bakıda olacaq. Tərtərdə mi, Bərdədə mi? Hüsənlidə, Tərtərin Hüsənlisində. Uğurlar arz edəyim. Evet, çox sağ olun. Siz də sağ olun. Qardaş, Allah xeyir versin. Çox sağ olun. Sizdə də məsuliyyətlidir. Bəli, çox sağ olun. Buyurun, məlumat verin. Bilək necə maşınınız? Maşın dostlar, qardaşa qismət olası maşındır. İli 91. Motor 03, bez nömür. 91 mi, 95 mi? 91. 1. Bəli. Karubka 4-dür. Sizdə nə vaxtlandı maşın? Məndə o şey ildir. Bir ildir maşın bəli. Sizdə. Peşman olmadınız ki? Xeyr. Mühərrik dediniz nədir? Mühərrik 1.6, 0.3. 0.3 mühərrikdir. Necədir mühərrikdə vəziyyət? Əla, super. Alandan ümumiyyətcə maşınıza xərc çəkdiniz mi? Əlbəttə ki, olmalıdır. 4 dənə tezlər altıya qoymuşam. Təkərlərini dəyişmişsiniz. Bəli. Bəli. Yağı təzə dəyişdirmişəm bu dəqiqə hal-hazırda. Tez akkumulyatordur. Təbii ehtiyaclardır bunlar. Yəni belə texniki problemlər falan. Yox, Allah şükür yoxdur. Olmasa. Maşına cavabdeyəm. Karubka, difer, super, most əla. Yəqin ki, yığılmış olar mühərrik bir neçə dəfə. Əlbəttə ki, məndən qabaq yanki olmamış olmaz. Yağızlatma səsi yoxdur. Heç nə yoxdur. Karubka necə? Karubka super. 4-dür, 5-dir. 4-dür. Özününki dəyişilmir. Atma yoxdur da. Yox, atma yox. Difer necədir? Səs eləmir. Super, səs heç nə yoxdur. Altında vəziyyət, xadavoyu. Əla. Daş kəsəkli yollarda. Səsləmir. Əla, təndirən olaydı da şiddət səsləyir. Onun da yoxdur. Şiddət yaxşı deyirsən. Bəli. İçi dolu maşındır. Magnetofon kolonka. 4 tane kolonka, bir tane magnetofon. Bahalı magnetofondur mu yoxsa? Elə orta. Orta mı? Bəli. 4 tane kolonkadır. Kolum demədiniz, altında. Çürüyü yoxdur. Dəyişilib görürsünüz yoxsa bilmirsiniz onu? Yox, bilmirəm. Yalancı olaraq. Təkərləri dediyiniz kimi təzədir. Bəli, təzə təkərlər. Diskrərdə amma bilmirəm, mərliyi olur mu? Yox, yoxdur. Yox. Ərliyi yoxdur. Detallardan nələr qalıb onu bilmirsiniz? Yox. Dəyişilmiş olardı. Yəqin ki, 91 maşın. Kraskadakı yaxşıdır da hələ ki. Bəli, yaxşıdır. Sürmək üçün idi, gəl maşınımız. Amma kimsə qəşəkləşdirmək istəyirsə, söhbəti yox. Gərək bir 5-600 manat mı, yoxsa çox? 5-600 manat. Nolan kraskası əlbəttə 5-600 manat. Salon necə? Salon səliqəli. Paxlava. Çikollar təzə. Neçədir? 3-5-ə. İli nədir? İli 91. Nə problem var? Heç bir problem yox. Gəl, açıq. Qardaşımız baxsın görək. Bax, gəl, bax.
Hər halda. Mən bilmirəm. 03. Bez nömr, bəli. 4. Bez nömrdir motor. Bəli, bəli. Motor bir dənə sürət məhəlləyidir. Yaxın orada da. Çürüyüz adı var altında. Yox. İlin oldu? 91. Nəfər qay bala. Götürəcəyik. Deyə də kırmızı modeli. Yok. Kardeşimiz desen almak istiyor. Almak istiyor ya, değil. Pol 7 almak istiyor, kırmızı renk. Başın özü ideal vaziyetlerdir. Allah canını sağ olasın. Neçə edirsiniz bana? 3-5'e deyirəm. Bəli. Son qiymət nədir? Razılaşma olar. Əki səhsiniz olsun. Bir de vermeye olar mı? Yok. Üçe vermeye istemiyorum. Üçe vermeye fikrin varsa çıkar. Yok. Ha? Yok. Sen fikrin ne değil? 3-2. Aynen 3-2. Yok. Daha ver misin? Ne kadar kaldı? Bir ay kaldı. Bir ay kaldı. Yani. Burada fark olmuyor. Yani. Hazır olun yersin. Yevlak'ta. Yevlak şehrinde. Bize iyi yok. Allah canını sağ olasın. Adam nereye yolladın? Ne bileyim valla. Sen insan adam. Yok. Uğurlar kardeşim. Çok sağ ol. Şuna yeri başa çıkar. Yok. Bir alamam ben. Yok. Allah bacak. Sağ ol. Kardeş demeli məlumatların yarısında kardeşimize dediniz. Bəli. Demeye olar ki mən soruşduqlarımı elə almaq istəyənlər də soruşur. Allah canına sağ olasın. Bəli. Sizin maşını hansı rayonda görə bilərlər? Qəbələ şəhərində. Qəbələdə. Bəli. Uğurlar arzu eləyirəm kardeş. Çok sağ olun. Allah İnşallah görürsünüz də alıcılar var. Yəqin ki bu günləri satıb gedəsiniz. İnşallah. Çok sağ olun. Sağ olun. Sağ olun. Kardeş Allah xeyir versin. Çok sağ ol. 15 maşınızı getirmişsiniz satın. Çok sağ ol Ümmetlerim. Buyurun, məlumat verin bilək. Necə maşındır? 1-2008. Ponluqlu yığılır. 4 kolonka. 1 üstü. 90'lı dəli magnetofon. S-küzgülər. Orijinal pneuma. Gedir gedir qalxı gedir de yeni. Motoru seçmişdi. 2 ildə özüm sürən bir problemi yok. 2 ildə maşın sürdü? 2 ildə özümdə. Tosta qarşı qismət vası maşın. 400 təkəri. Göz qalanda da maşın. Maşınımızın yürüyüşü nə qədərdir probel? Onu valla bilmirəm. Yani, göstərir yoxsa? Ha, göstərir, fiborda var. Yəni belə 1 manat xərc tələb eləmir. Hər şey göz qabanda görünür. Əsl cavan maşındır. İdeal yığmışam. Motor necədir? Çək kimi, deyir, səsindən... Səsi yaxşıdır. Yani, azaltma yoxdur ki? Heç nə. Ha, gözəl. Karapkası necədir? 5. Atması, səsi... Heç nə, heç bir səsi, küyü, heç nə. Qranatlar necədir? O da əla. Ne vaxt dəyişirdi sonuncu dəfə qranatda? 2 il dedim sürəm 2 ilə dəyişilməyir. Səs küyü yoxdur ki. Heç bir şey. Xadava ümumiyyətcə səs eləmir. Hep 1 manat xərc tələb eləmir. Yağına kimi dəyişmir. Mən özüm sürdüyüm maşında. Burası şey yağ gəlir qabaqdan dəyişmək lazım. Kondisionerliyə mi? Aha. Allah yaxşı. Yaxşı. Cümdür. Burada bunlarda ekran deyirlər. Ekrana zavod. Əl dəyməyib. Heç nə. 2008-in elə verirsin. Bir də duruşdu maşı. Baxan deyir 2012-dir bunun ili. Qıraqdan baxanda görünür. Necədir? Ümumiyyətcə altın sürüyü, necədir? Pası, heç sən. Yəni öz sürdüyüm deyən deyirəm. Maşın 2 ildə özümdə de 1 manat xərc tələb eləmir. Bir ilin təkər deyirsən, sən şeyləri təbdə edirəm. Təkərləri qəşəm. Hə, bir ilin təkər deyirsən, şpor 20. Yəni, qurum qabıda sürülmür. Ama tikrət kraskalan mı aldı deyəsən, hə? İndi, özüm kraskalanım, yəni tam satıram da. Bir dənə onu da alan adam etdir, 200 manat xərc çəksin da. Detallardan hansılar dəyişdi? 2 ildir məndədir, məndə heç nə dəyişilməyib, amma yəni məndən qabaq deyil, sağ kurulu dəyişib. Bir dənə körüm dəyişib. Qabılarda da bot qarqadır, açdım bağlanıb, şey. Kraskası necə? Yox, vurulubdu mu? Məndə heç son deyil. Yox, ümumiyyətcə kraska... Məndən qabaq, hə, vurulub, yəni içimizdə. Opçı kraskalanın maşınız? Aha. Yaxşı. Deməli, deyirsən ki, pneuması var bunun, özü də qəşəng işlədi, ha. Yəni, gördünüz öz göz qabını. Orijinal, yəni... Tuxta pneumalardan da ölür. Orijinal pneumalı. Panorama motorundan, elə motoruna kimi hamısı təzə alıqın ölür. Gedə-gedə yəni işlətmək olur? Gedə-gedə yenir, gedə-gedə qalxır, hə. 10 saniyə hava yığır.
Yani ziyanı yoktu. Heç bir şey, kim gözüm sürdüm. Belə sürəndə yani zövqə görə də, yani ləzzət göstərir. Bu əsl cavan maşındır, belə deyək. Cavan üçün yox. Bunu aqsaqqal çıxalıb bu periodo fənətər sürəcək bunu. Kinemanı özünüz yığdırmışsınız. Özüm yığdırmışsınız. Magnetofon da özünüz yığdırmışsınız. Magnetofon, kolonka, hər bir şey özüm üçün. Bahalıdırlar mı? 90-50 manqdan cavan uşaqları bilir. 600 yarcılar kolonka, 4 tənə. Super Sony, güzgüləri, Momorol. Nə qədər xərç etdiniz ümumilikdə? 5000. 5000 manat xərç etdiniz. 5000 xərç etdiniz, 1 manata xərç tələb eləmir. İndiki vaxtda, bir dəqiqə, 1 manat xərç tələb eləmir. Alan adam əlin qoysun qulağın dibində, bir il işlətsin. Yəni, cavan uşaqsa bir sürə yeyir. Yaşlı adamsa çox yetir. Yaşlı adam da, hə. Başı çıxmayacaq, tez xarab eləyək. Yəni, məsələn, cavan maşında elə görür. Nə varın cırığı, çöküntüsü. İndi bir dənə orada göz qabanda, bir dənə kocanın qırağında bu, deyək, cırıq da ölür. Çıxoldadır mı, yoxsa? Hə, boş şeydə, yəni, bir cımsıqıl bir şeydir. Başqa heç bir daha gördüyün hər şey. Kimsə alsa, elə alan adama amortizasiyalar var evdə, onu da verəyəm, üstündə pay verəyəm, geçsin. Öz rolunu verəyəm, yəni, mama rolu, başqa bir rolunu verəyəm. Hani inirəm ki. Güzgüləri dediniz mi, qatlandır mı? Es güzgüləri, hə. Qatlanır. Qatlanır, asır qatlanır. Qiymətini də deyin də maşınız. 8.5-a deyirəm. Neçə? 8.5-a. 8500 mi? Aha. Yəni, indi oradan 200-300. Keçməyə yeri var? Hə, keçməyə yeri var, 200-300. Tek pasport adım adı. Bir töv 8-ə verək mi? Əziyyət çəkim, istəyirəm. Pneum adı qədər. Hansı rayondadır maşınınız? Yevla. Uğurlar arz edirəm qardaşım. İnşallah elə bu günləri satıb gedəsiniz. Baxanlarımız sağ ol, çox sağ ol. Sənətdə yazılır, sənətdə yazılır. Yox, sənətdə olmur. Demə ümumiyyətcə yazdırmağa ehtiyac var mı, yoxsa? Belə yan ona işin bilmir. Sən özünü reklam eləməsən işin bilmir. Ha, bu yani sırf normal sürgünə necə, yani belə necə vəziyyətdə istəyirsən qaldırırsan, o vəziyyətdə də qalır. Yəni belə gedəndə heç bir problem yaratmır ki? Yox, əksinə pucundan daha rahatdır bu. Gedə-gedə qalır, istədiyin vəziyyətdə də qalır bu. Uğurlar arzu edirəm, yəni qaldır. Sağ ol. Həm oğlum, xoş gördük sizi Bərdə maşın pazarında. Sağ olun, sağ olun. 07 maşınınızı gətirmişsiniz satmağa. Buyurun, məlumat verin, bilək necə maşındır maşınız? 2004-dür, Zavadskoy maşındır. Üzdən bir dənə switch olub. Bakabinlərinə traska dəymir. Motor korovka olmasa hələ vəziyyətdə. Motor nədir? Sərumət maş. 06. Motor deyirsiniz, yığılıbdır motor? Məndən qabaq bəlkə yığılıb, məndə yox. Anca yağza deyilmək, heç nə yox. Heç nə, heç nə, 1 qram da yox. Karapka necədir? Karapka çiçək kimi 5-dir. Mosta yaxşıdır. Atması yoxdur ki, karapkada? Yox, yox. Polunda bir dənə svarka yox, öz zavasko mastikasıdır. Ayrı nəyindir? Mosta səs yoxdur ki? Yox, heç nə, heç nə. Xədəm oyun necədir? Kül kimi, periodoxda. Baş kəsəkli yollarda səs eləmir? Yox, yox, heç nə səs. Altın polu? Çiçək kimi, öz mastikasıdır, svarkada yox. Təkərləri? Biraz təkərlərim zəifdir, onu da polundan keçirəm. Disklər necədir? Disklər əladır. Bir dənə təkərlər yox, bir dənə təkərlərdir zəif, onu da polundan çıxacaq. Detallarının hansı var? Hamısı özünküdür. Dəyişiləni yox. Heç bir dənə. Amma maşınımız kraskalanıb yəni. Üzdən yayıb, nə arası işdə olur. Çoxdan mı işlədirsiniz? İkinci dava vermişdim. Salonun vəziyyəti necədir? Səh kimi. Altın çıxol təptədədir, bunu salmışam ki, batmasın. Çökmə yoxdur ki? Yox, yox, əla vəziyyət. Bahalı magnetofon. Hə, Pioneer magnetofondur, 2 dənə orijinal kolonkadır. Aynalara qədər hamısı putlandı, bax, bağlanır hamısı aynalar putlandı. Aynalar da hətta. Hə, hamısı. Pompqatda padiyom. Bagaja qədər hamısı putlandı. Önlərdə ayaqın ki, bağlayıb təkcə. Bagajda putlan açılır. Hə, gözəl. Maşınımızın qiyməti? 5800-ə deyirəm, oradan təkərin zadın pulunu çıxacaqım deyəm. 5800, 400 manat keçməyə yeri var? 300 keçməyə olar. Ancaq təkərlərin pulu? Təkər, 200 manat təkər, 100 də belə keçirəm daha. 50 manatlı təkər? Hə, 45-50 manat. Allah da yaxşı. Maşınımızı görmək istəyən? Gəncə şəhərindədir. Belə yəni, hara desək, görüşə bilərik. Yox, birdən uzaq rayonlara çağırdılar. Yəni də yarı yola gələr, yarı mən gələrək, belə yola verərik də. Uğurlar arz edir. Sağ ol, qadınam. Siz də Allah sağ olsun. Allah sağa da uzunu versin, bərəkət versin, Allah sağlam cavab versin. Sağ ol. İnatlarım var olsun, sağ ol. Kardeş Allah xeyir versin. Sağ ol, çox sağ ol. 06 maşınınızı satırsınız. Aha. Buyurun, məlumat verin, bilək necə maşındır maşınınız? Ha, maşında problem yoxdur. Motoru 06-dır, Karifka 5-dir.
1999-cu il. 99-cu maşın. Siz nə vaxtdan işləyirsiniz? Bu maşın da 1 ildir. 1 ildir maşın. Sungayt bazarından almışam. Hala da birinci səfərdir bazara çıxardım. Nə yaxşı satası oldunuz? Mən daha yaxşısını almaq istəyirsiniz yoxsa? Başqa maşın almaq istəyirəm. Yenə sovet mi yoxsa xarici maşın? Yox, yenə marka. Bu ilk maşınınızdır mı yoxsa bundan əvvəl olub maşın? Yox, olub. Üçüncü maşın. Bunu almışsınız öyrənmək üçün? Yox, yox. Necə maşındır? Kimlərə məsləhət görərsiniz? Yaxın qardaşlara məsləhət bilərəm. Bu, mən maşının alverçisi deyiləm, sadəcə işlə nələqədə olmaya görə. Alandan xərç qoydunuz mu maşına? Alandan heylə xərç çəkməmişəm. Elə olduğu kimi sürürsün? Olduğu kimi də sürürəm. Motorun vəziyyəti yaxşıdır? Motorun vəziyyəti yaxşıdır, 06-dır. Motorun 06-dır, karovka 5-dir. Yağ azaltma səsi yoxdur? Heç nə, heç bir... Karovkanın atması? Heç nə, heç nə. Difer necə səsinin? Difer də yerindədir. Xadavoy da yaxşıdır. Xadavoy da istəyirik. Xadavoyda bir dəfə yığdıranda xeylək gedir. Yox, xeylək gedir. Xadavoy təzə yığdırmışam. Təzə yığdırmışsınız. Hə, xadavoy hamısı təzə. Altında pol necədir? Çürük? Heç nə, yox, çürük yox. Hamısı göz qalır. Təkərləri normaldır. Təkərlərin 4-ü normaldır. Normaldır. Disklər də pis döyülür, kraskalanmalıdır. Disklər kraskalanmalıdır. Sadəcə bir dənə yüngülvari xərci var da. Bir dənə maşınımızın özünün? Maşının bir dənə kraskasında yüngülvari xərci var. Bozarıb kraska. Hə, bir dənə rəngi bozarıb. Kraska vurulubdu mu görəsən əvvəlcə, yoxsa heç vurulmuyubdu mu? Bu kraska, maşın bir ildir məndədir. Məndə olan vaxtları vurulmuyub. Təbii ki, vurulmur. Sizdə olanda vurulmaz. Xeyr, yox. Sizdən əvvəl deyirəm, görəm vurulubdu mu? Çünki neçə 24 ilin maşındır. Vurmamış olmaz. Yəqin ki, bəlkə də vurulub. Bəlkə kimsə kölgədə saxlayıb. Detal dəyişikliyi bilirsiniz. Detal, bir dənə detal dəyişilməyib. Bir hamısı öz detallı. Hə, hamısı öz detallıdır. Bir dənə detal dəyişilməyibdir. Salon necədir? Salon da sadə. Sürücü tərəfdə deyəsən bir az sözülmələr var. Bir dənə çol taxılmalıdır. Çol bir dənə hazırlıq gəlmişdi. Çollanmalıdır. Hə, bir dənə çol taxılmalıdır. Çökmə yoxdur ki, sizin yanında. Heç nə. Magnitofon necə? Bahalı? Pioner. Bahalı yoxsa elə də bahalı? Padarginalı da. Pult, padiomit belə şeylər yoxdur. Pult yox, var imiş, sökülübdür. Şunun istəyənə yerindədir. Başa düşdüm. Qiymət necə deyirsiniz? Qiyməti 4-6-ya deyirəm. 4600 manat. Aha. İzləyicilər də kimisə könlündən keçdi dedə bunu 4000 görən versən verərmi? Onu danışarıq. Danışmaq olar deyirsiniz. Mümkündür. Hansı rayondadır maşınınız? Ağdam rayonu. İmanqulubə Əlkəndi. Uğurlar arzu edirəm qardaş. Sağ ol. İnşallah elə bu gün satıb gedərsiniz. Sağ ol, çox sağ ol. Qardaş, xeyirli olsun. Sizdən 16 maşınınızı satırsınız. Buyurun, məlumat verin bilək, necə maşınınız? Maşın 97-nin maşınıdır. Motor 06, karovka 5. Bez detallı demək olar ki, bir dənə arxa sakurlu dəyişibdir. Nə vaxtdan işlədirsiniz? Maşın ayrıca 1 il olar məndədir. Prostini mənə işə görə vacib pul lazım olduğu üçün satıram maşını. 4500 manata deyirəm. Allah özü kömək olsun. Çox sağ olun. Belə real alıcı olsa biraz endirim eləyəcəm. Motor nədir bunlardan? Motor 06-dır. 06 motorudur. Necədir motorun vəziyyəti? Motor sağ olun, yaxşı vəziyyətdir. Yağ azaltması çoxdur mu? Xeyr, yox, yox. Yağ azaltması heç bir şey yox. Səsi necə? Səsdəki yaxşıdır, normaldır. Alandan ümumiyyətcə xərç etdiniz maşınınıza? Alandan xərç etmişəm, nə bilim. Nələr düzəltdiniz? Güncülvari kraska işlərinə, o kosmetik işlərinə, təkərlərin biraz dəyişib, yenisi ilə əvəz eləmişəm. Motor karovkaya gəzdirmədiniz? Motor karovkaya belə ehtiyac olmayıbdır. Yağın, suyun belə dəyişib, işləyir də, yəni problem yox. Karovka da 5-dir. 5-dir, atma, səs? Yox, heç bir şey problem yox. Difer necə, səs eləmir? Diferdə də ki, yəni belə ciddi problem yoxdur. Sürüysən belə sürəndə səs eləmir. Yağını qazdan çəkəndə balaca görürsən ki, səsi var. Yəni ehtiyac yoxdur onu dəyişmək. Hə, də ehtiyac yoxdur. Yəni mən alandan elə sürmüşəm də ehtiyac olmadığını dəyişməmişəm. Xadavoy necədir? Daş kəsəkli yolda səs eləmir ki? Yox, belə yəni özüm quruntalı yolda da sürürəm, kənd yolunda falan. Belə səsi küyü yəni yox, belə çip maşındır. Altının polunda çürüyü az. Yox, heç bir şey, xeyir yox. Detallardan nələr qalıb, nələr dəyişib? Detallardan arxa sakurlu dəyişib bir dənə. Hə, bir dənə arxa sakurlu, qalanı öz detallıdır. Kraskada yəqin ki, bir neçə də vurulmuş olar. Kraskada vurulmuşdur. Amma yaxşıdır kraskası hələ. Hə, belə kraskası yəni belə vacib vurulmalıdır, öldə belə salamat, yaxşı, göz qabandır. Təkərlər normaldır, disklər yaxşı. Təkərlər normal, disklər də yaxşıdır. Belə maşının ciddi problemi yox.
Salonun vəziyyəti? Salonda da ki, salon da səliqəli idi. Sadəcə biraz sidenya istəyən olsa sol çəkə bilər. Oradakı belə vacib deyil, yəni səliqəli. Çöküntüsü yoxdur kesinlikle. Çöküntüsü yoxdur, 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 yoxdur. Çırıqı söküyü var? Xeyir, yoxdur. Magnetofon necə, bahalı magnetofon? Magnetofon, piyaner magnetofon bir dənə, iki ədəd də piyaner kalınkalı. Pult, radiomit yoxdur ki? Qapılarda pult sistemindəndir. Kilitlənib bağlanmasın. Qiymət neçə dediniz qardaş? Qiymət 4,5 deyirəm, 4500-ə. 4500-ə deyirsiniz. Real alıcı olsa biraz endirmə edəcəm də. Kimsə təklif elədi 4000. 4000 belə fikirləşərəm də 4-2-yə. Sizin maşın hansı rayondadır? Mənim maşınım Ağdamın Quzanlı qəsəbəsindədir. Uğurlar arzu edirəm. Çox sağ olun. Sağ olun.